Rusiya bütün istiqamətlərdən Ukraynaya hücuma başladı. Kiyev tərəfi danışıqlardan imtina etdikdən sonra bölmələr əməliyyat planına uyğun olaraq bütün istiqamətlərdə hücuma keçmək əmri alıb. Yenavaz.com xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi General-Mayor Igor Konashenkov briefingdə bildirib. Ukrayna tərəfi danışıqlar prosesini imtina etdikdən sonra bu cür bütün bölmələr əməliyyat planına uyğun olaraq bütün istiqamətlərdə hücumu inkişaf etdirmək əmri verilib.